Martın sonu məşhur İtalyan nanopatologu, 40 ildir Avropada cərrah kimi çalışan Professor Stefano Montanarini'nin müsahibəsində verdiği sensasiyalı açıklamaları İtalya hökumətini özündən çıxarıb. Professor İtalya'da hər gün yüzlərlə insanın koronavirusdan ölmə səbəbini belə izah edib. Xəbərlərdə deyilir ki, İtalya'da hər gün yüzlərlə ölü var, daşımağa maşın yox. Onların hamısı virusdan ölüb, xeyr. Dəqiq rəqəmə qalsa, koronavirus cəmi 5-10 nəfəri həqiqətən öldürüb. Qalanı isə bərbat səhiyyə, tibbi xidmətin olmamasından həyatını itirib. İtaliyada son 10 ildə siyasətçilər, iqtisadçılar hər şeyi etdilər ki, 100 illərlə qurulan səhiyyə sistemini zəiflətsinlər. Ən yaxşı hospitallar, xəstəxanalarda vacib şöbələr, elmi laboratoriyalar bağlandı. Yaxşı həkimlər qovuldu və çox ölkədən getdi. Kim düşünür ki, İtaliya səhiyyəsi Avropada ən irəlidə olanlardandır, mənim əllərim yanıma düşür. Bu doğru deyil. 10 ildir İtaliya səhiyyəsinə yatırım olmur. Lazımi avadanlıq, müasir cihazlar, hətta adi tibbi ləvazimatlar belə yetərli deyil. Hər şey minimum əksiklik alıb. Səhiyyədə nəhəng korrupsiya dərliyi yaranıb. Başqa Avropa ölkəsində olan xidmət 10 avrodursa, İtaliyada bu 20-30 avrodur. 3 il öncə hökumət 27 milyon dollarlıq donuz qripi vaksini aldı. Sonra nə oldu? İstifadə etmədi, zibilə atdı. Kimə lazımdır o vaksin? Amma onun əvəzinə xəstəxanalara süni ventilyasiya aparatlı almağa vəsait tapılmadı. Əgər səhiyyəmiz var gücü ilə hazır olsaydı, vaxtında təchiz olunsaydı, koronavirus bizə bu qədər itki ilə başa gəlməyəcəkdi. Virusun hardan çıxmasının önəmi yoxdur. Mən virusun təbii və ya süni yaradılmış olmasını araşdırmıram. Bilmirəm o laboratoriyadan çıxıb ya yarasadan və ya ilandan. Bunun fərqi yoxdur. Hələ ki bu bədbəxt virus öz statusunu axtarır. Yerini möhkəmlədəndən sonra sönməyə doğru gedəcək. Amma sabah bu yox, başqa virus gələcək. İtaliyada hazırda olan koronavirus Çindəki növ deyil. Almaniyada olan İtaliyada yayılan deyil. Virus mutasiya olur, özü də kosmik sürətlə. Görünən odur ki, ölkələrin səhiyyəsi buna hazır deyil. Virus patoloji olaraq kontagiozdur. Sağlam adamlarda da var və simptomsuz keçir. Bugün İtaliya əhalisinin hamısını analiz etsək, görərik ki, yarıdan çoxunda bu virus artıq var. Koronavirusa qarşı vaksin hazırlanması barədə bütün söhbətlər, işlər dünya səviyyəli dələduzluqdur. Belə bir şey ola bilməz. Çünki bu bir virus deyil, o artıq 50 kiçik növə bölünür. Belə olan halda isə bir vaksin heç bir işə yaramayacaq.